Var. Bak, iki dağın arasında. Evet. Orası Hankendi şey. Otel orada mı? Yok. Hayır hayır o. Orada da olacağım. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Azərbaycan Prezidenti İlham Əliyevin Şuşada çəkilmiş maraqlı görüntüləri yayılıb. Səfər zamanı Prezident İlham Əliyev Erdoğan'a Xankəndi şəhərinin Şuşadan görünən mənzərəsini göstərir və orada da olacağıq deyə mesaj verir. Dağın arasında. Evet. Orası Xankəndi şəhəri. Otel orada mı? Hayır hayır o. Orada da olacağım. İnşallah.